Görəsən mən nə qədər pensiya alacağam? Sualın cavabını öyrənmək artıq çox asandır. Çünki e-Sosial Az portalı vasitəsilə pensiya məbləğini rahatlıqla hesablamaq olacaq. Bunun üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yeni elektron yeniliyinini, yəni pensiya kalkulyatoru elektron xidmətini təqdim edib. Bildirilib ki, istifadəçilər e-Sosial Az internet portalında qeydiyyatdan keçməklə və şəxsiyyət vəsiqəsi məlumatlarını daxil edərək bu elektron xidmət vasitəsilə özlərinin pensiya hüququnun yaranacağı tarix pensiya yaşı, pensiya kapitalı, pensiyanın məbləği barədə məlumat əldə edə biləcək. Əmək və əhalinin sosial müdafiəsi Nazirliyinin Elektron xidmətlər və innovasiyalar şöbəsinin müdiri Kənan Əkbərov qeyd edib ki, pensiya kalkulyatoru xidməti qeydiyyatlı və qeydiyatsız formada fəaliyyət göstərir. Qeydiyyatlı forma dedikdə e-sosial internet portalının autentifikasiya vasitələri ilə şəxs sistemə daxil olduqda şəxsin məlumatları avtomatik müəyyənləşdirilir və onun hansı məbləğdə pensiya ala biləcəyi ilə bağlı məlumatlar göstərilir. Burada bildiyiniz kimi pensiya üç halda ödənilir. E, yaşa görə, əlilliyə görə və ailə başçılığı itirməyə görə. Burda müvafiq seçimi etməklə siz hüquqlarınızı yoxlaya bilərsiniz ki, hansı tarixdə pensiyaya çıxa bilərsiniz və pensiyaya çıxdıqda nə qədər e, pensiya məbləği əldə etmiş olacaqsınız. Şöbə müdirinin sözlərinə görə, əgər pensiya hüququ yoxdursa, Onun hansı halda təyin edilməsi ilə bağlı qanunvericiliklə müvafiq izahatlar yerləşdirilib və bu barədə məlumatlar əks olunub. Qurum elektronlaşdırma proqramının icrası sahəsində 4-ü proaktiv olmaqla 5 elektron xidmətini, həmçinin 10 elektron araş elektron yeniliklərini təqdim edib. Qeyd olunub ki, 5 elektron xidmətdən 4-ü proaktiv xidmətdir. Yəni onlar ailə başçısının itməyə görə pensiyanın və ya müavinətin, radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müəyyəcün müavinətinin, övladlığa götürülən uşaqlara görə müavinət təyinatının heç bir müraciət olmadan elektron qaydada avtomatik olaraq təyin edilməsinə imkan verir. Təyinat aparıldıqdan sonra isə müavinət və ya pensiya məbləği, bank kartı barədə məlumatlar ödəniş rəsmiləşdirilmiş şəxsin telefon nömrəsinə SMS şəklində göndərilir. Eyni zamanda Nazirlik yeni elektron araşdırma xidmətləri haqqında da məlumat verib. Qeyd olunub ki, bu vaxta qədər ötən il ərzində 15 elektron araşdırma xidməti istifadəyə verilib. Özünə məşğulluqla bağlı araşdır var ə müəyyən kateqoriyəli şəxslərə qulluqla bağlı araşdırmalar var, işsizlik sığortasının ödənişi ilə bağlı araşdırmalardır, peşə hazırlığı ilə bağlı araşdırmalar. Demə yəni, bu sistemdə toplanmış məlumatlar əsasında elektron araşdırmaların təqdim edilməsi ilə bağlı mexanizm hazırlanıb və e-sosial portalda yerləşdirilib. Beləliklə Nazirlik üzrə elektron xidmətlərin sayı 61-ə, elektron araşdırma xidmətlərinin sayı isə 30-a çatıb. Elektron xidmətlərin 34-ü proaktivdir.